Salyanda yol qəzasında az yaşlı qız xəsarət alıb. Xuazın bölgə müxbirinin məlumatına görə hadisə mərkəzi Univermağın qarşısında baş verib. Salyan şəhər Yusif Qasımov küçəsi F4 mənzil 20-də yaşayan 2011-ci il təvəllüdlü Qədirova Xədicə Məhəbbət qızı yaxınlarının nəzarətindən yayınaraq yol keçmək istəyib. Elə bu zaman hərəkətdə olan minik avtomobili onu vurub. Nəticədə müxtəlif xəsarətlər alan az yaşlı qız Salyan mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.